Bir neçə gün öncə Azərbaycan-Ermənistan sərhədində meydi tapılan hərbçi Ağcabədi rayon sakini Akif Elşanoğlu Abbasov dəfn edilib. Dəfn mərasimində əsgərin ailə üzvləri, hərbiçilər, rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Əsgər Ağcabədi rayon Şəhidlər xiyabanında torpağa tapşırılıb. Cənazəyə bükülən bayraq onun ailəsinə verilib. Axırıncı dəfə oktyabr ayında məzuniyyətə gələndə görüşmüşəm. Heç gözləmədiyimiz bir hadisə baş verdi. Vətən sağ olsun. Axırıncı görüşdə madiri ki, podpiska gəlmişdi. Mən dedim, nə fərq qulluq etsən, bacar yaxşı qulluq elə. Dedi, baba, sən narahat olma gidən. Mən ora ad çıxartmasam gələndə öyle. Mən adla elə gələcəm ki, beləsən, belə olasın mən. Dedim, nə deyirəm, baba, elə gəlməyən yaxşıdır. Gəl, belə gəl, mən nə deyə bilərim? Yığıncaqda çox özüm yaxşı elədim ki, bu qədər millət, bu qədər cəmaat hamısı onun dəfni üçün belə şərəflə onu dəfn elədilər və özümdə qürur duyuram ki, belə qəhrəman şəhid əskərin babasıyam. Biləm ki, sağımda, solumda şəhid babalar var. Şəhid dostumun oğlu Talıbov. Burada yatan, uyuyan bütün şəhidlərimizə rəhmət deyirəm. Biz şəhidlərin qarşısında baş əyirik. Şəhidlər ən uca zirvədir. Həmişə alınız açıq olsun. Bizlər qanımızı torpağa uymağa hazırıq. Vətən uğrunda şəhid olur. Biz bununla qürur duyuruq. Nəinki biz yaxınları, qohumları, bütün Ağcabədi, müstəqil Azərbaycan bununla qürur duyuruq. Hamımızın şəhididir. Yaşasın müstəqil Azərbaycan. Qeyd edək ki, bir müddət əvvəl Azərbaycan ordusunun hərbçisi Akif Elşanoğlu Abbasov itkin düşüb. İtkin düşən hərbçinin meydi bir neçə gün əvvəl Azərbaycan-Ermənistan sərhədində neytral ərazidə tapılıb. Hərbçinin meydi fevral ayının 19-unda Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə neytral ərazidən götürülüb. Mirqəmər Mənsimova, Şamxal Cəliloğlu, Səs TV, Ağcabədi.